Bizim hüquq mühafizə orqanlarımız ayıq-sayıqdır, işləyirlər. Yəni o 4 şəxs hansı formada Azərbaycanda görülməsi ehtimal edilən təxribat xarakterli addımlarda barmağı ola bilər ki, arzu olunmaz şəxs elan olunub və 48 saat ərzində ölkəni tərk etməsi istənilir. Baxın, yəni biraz öncə qeyd elədi ki, hələ onların o şeytan yuvaları nə gedəndə aşkar olunsa, darmadağın olunsa, hələ də qalıb fəaliyyətdədirlər. Xeylək bunlar illər, uzun illər işləyiblər Azərbaycanda. Bunlar xeylək pullar xəşləyiblər, xeylək burada şəbəkələr qurublar. Ona görə də getdikcə bütün bunların aşkar olunması, getdikcə bunların izlənilib. Yəni burada həmin Azərbaycana müttəfiq olan ölkələr var ki, onların kəşfiyyat qurumları işləyirlər. Onlar Azərbaycana dəstəkdirlər, kömək edirlər bunların aşkar olunmasında. Üstəlik də ki, bax mən yenə qeyd edirəm. Əgər İran Azərbaycandakı Azərbaycanın səfirliyinə terror həyata keçirildisə, Azərbaycan səfirliyini bağlayıb, tərk edib, çıxıb gəlibsə, İranın Azərbaycanda səfiri niyə fəaliyyət göstərdi? Belə bir qərar səfir Musəviyə qarşı da tətbiq edilə bilərmi, verilə bilərmi? Bəli, mən bir şey də qeyd etmək istəyirdim. Bunun üçün nə baş verməlidir? Burada Musəvinin, səfir Musəvinin məndə olan məlumatlara görə uzaqlaşdırılma məsələsi gündəmdədir. Bilirsiniz ki, Musəvi, İran tərəfi iddia edir ki, güya ki, Azərbaycan meyillidir, Azərbaycan sayğı da bilər. Amma bu Azərbaycan meyilli deyil. Sadəcə olaraq Musəvi burada bir diplomat kimi hər zaman çalışıbdır ki, İran və Azərbaycan arasında münasibətlərin normallaşması və getdikcə daha da yəni lazım olan bütün sferalarda normal formada həyata keçirilsin. Ona görə bax İranın hal-hazırda ki həmin o müsəbbinin vəsfədən çıxarılması, onun dəmirçi ilə əvəz olunma məsələsi var. İndi o dəmirçi də indi mən o da yəqin ki familiyasından mən görürəm ki o da yəqin Azəri Türkiyədir. Amma ruhən daxilən o gəlib İranın həmin o molla rejiminin hansı siyasətini yürüdəcəkdir. Bax bu qaranlıq olduğu üçün bu baxımdan əgər belə bir məsələ gündəmdə varsa, əgər Azərbaycan səfirliyi İranda bağlanıbsa, fəaliyyət göstərmirsə, mən düşünürəm ki, bundan sonra artıq İranın Azərbaycandakı səfirliyinin tərk edib getməsi məsələsi də gündəmə gətirilməlidir. Deyirsiniz, bütün əlaqələri kəsək? Görürsünüz, səfirliyimizə qarşı terror olubdur. Siz hesab edin ki, həmin o terrorçu girib Azərbaycanın sərhədlərini keçib, Azərbaycanın daxilində o terror həyata keçiribdir. Bunun fərqi varmı? Təbii ki, yoxdur. Bu baxımdan ona görə də həmin o 4 nəfərin siz dediniz ki, həbs olunublar, həmin o şeytan şəbəkəsinin başında duranlar və persona noqrant olunublarsa, demək bunlar 4 nəfər deyirlər, bunların sayı getdikcə də artacaqdır. Madəm ki, əgər parlamento səviyyəsində Azərbaycana qarşı belə sərsəm açıqlamalar verilsə də, əgər diplomatik əlaqələrin İran tərəfi kəsmək istəyirsə, üstəlik də ki, məndə olan məlumata görə digər iqtisadi məsələlərdə də Azərbaycana münasibətlərini kəsmək istəyirlər. Onda İran səfirliyinin qalıb burada fəaliyyət göstərməyinin nə mənası qalır? Bu baxımından bu məsələ də gündəmə gətirilməlidir və ictimailəşdirilməlidir. Mən çox sevindim, çox yaxşıdır. Düşünürəm ki, getdikcə daha da bu şeytan şəbəkələri, bu yuvaları dağılacaqdır və onlara fəaliyyət görsən, dəstək verən həmin o şeytanlar da, onlar da daxil işə olunacaqlar.